İlkin, deyilənə görə övladının yaxşı səsi var, amma xanəndə olmağını istəmirsən. Hə, yox, yox. Yaxşı səsi yox, yaxşı səsi yoxdur axı. Yaxşı səsi deyir dedin, sən məni də çaşdırdın. Yaxşı səsi olsa elə şey qoyaram ki. İcazə verərdiniz? Olsa. Qız oldu, oğlan oldu. Yox, qızı yox. Niyə yox? Mən öz fikrimdir, amma neçə övladın var İlkin sənin? İki oğlum var. Ha, qızın yoxdur. Yox, yox, yox. Qızın olsaydı qoymazdı xanəndəyə. Yox, yox, yox. Niyə yox, yox, qardaş, elə qəti deyirsən? Qoymaram. Deyilənə görə İlkin Əhmədov çox əsəbidir. Hə, əsəbliyim var. Nəyə əsəbləşirsən, qardaş? Həmdə olur da, həyatın gedişatıdır, birdən nəsə olur. Eşitdiyimə görə, daha doğrusu deyilənə görə, İlkin Əhmədovun qardaşı da gözəl səsi var, amma deyib ki, evdən bir nəfər oxuyar. Vallahi yox, Allah haqqı yox. Yəni, bizdə ailədə səsi olmayan yoxdur, ümumiyyətlə. Qardaş, bacı, hamının səsi var. Neçə uşaqsız evdə? Biz 6 uşağıq. 6-sının da səsi var. 6-mızın da səsi. Kimdən keçdi? Bizə ana tərəfdən keçirdə, yəni nənə, ana, atam, amma qardaşı gəmidə deyəsiniz. Amma o qardaşım da səsi var, evdəki qardaşım da səsi var. Bir gün bir qardaşın birindən gəl. Boşsun. Hansından? Hansından desəz gəlim. Biz o dəfə gəmidə işləyənlə dedik. Səsi olandan gəlim də. Redaktora deyir bu da, deyir səsi olandan gəlim, düz deyirsiniz. Deyilərə görə İlkin Əhmədov boş vaxtlarında ova gedir. Əvvəllər gedirdim, indi yox. Nə vururdun gedib? Nə bilim, qazdan, ördəkdən. Deyilərə görə İlkin Əhmədovun özünə aid kompleksləri var. Var, bəli. Tımcıxır nəsə bir şeydən. Biraz köşələndə, hə. Başqa? Başqa, yəni, nə bilim, müəyyən şeylər çoxdur. Yəni, çoxdur. Deyiləsi, yəni, şeylər deyil ki, buradan... Deyilənə görə İlkin Əhmədov cibində 50 manatdan çox pul gəzdirmir. Deyir, itirib eləyər, ha, yəqin olun. Doğrudan elədi sən mənim canım. Dəqiqdir. Valla, elə şey yoxdur. Kim deyibsə, nə bilim... Bu dəqiq cibində pul var, ümumiyyətlə? Var. Nə qədər, 50 manatdan artıq olmuyor? Çoxdur, 50-dən çoxdur. Dəqiq. Bəli, bəli. Mən yoxlanmıram, sadəcə olaraq soruşuram. Yox, çoxdur, 50-dən. Deyilənə görə İlkin Əhmədov sasına rəng qoyan kişi sənətçilərə bir mənalı onları qarşılamır. Yox, bilirsiniz necə? Yəni, o lap yaxşı keçəndən sonra qoyulanlara biraz etiraz eləyirəm. O da mənim etiraz eləmək deyəndə ki, mənim öz şəxsi fikrimdir ki... Yəni, 50 yaşdan sonra? Mən özüm. 50-60 yaşdan sonra, yəni, eləməyəcəm elə şey. İndi eləyirsiniz? İndi ehtiyac var ki, bax gör, mənə ehtiyac var. Yox, elə dedin ki, dedin ki, 50 yaşdan sonra, elə dedin, dedin, eləməyəcəm. Mən öz payıma demişəm bu sözü ki, yəni, mən eləməyəcəm. Yaşıtlarından başına həna qoyanlar varmı? Yox, yox, görməmişəm. Mən deyərəm, sənə biri var. Mənim yaşlarımla. Hə, sənin yaşlarınla. Bizim nə yaşımız var ki, hənaya ehtiyacımız olsun? Qaq, qaradır, qardaş gəlir burada oturur. Qocalmıyım ki, başlaya da qoysun. İnanmıram, nə bilim. İnanmırsam. Deyilənə görə İlkin Əhmədovun brend kostyumları var ki, evdə onlara yer yoxdur. Evdə söz-söhbət olur ki, bu qədər kostyum nə alıb yığırsan? Hə, o çox. Yox, brend deyəndə ki, brend deyil. Mənim, yəni, o qədər böyük bir maddiyyatım yoxdur ki, brend kostyum alım. Amma, yəni, özü brenddir də. Nə inir brend ki, insan? Özümə görə çoxdur, kostyumlarım çoxdur. Doğrudan da yığıb atmaq istəyirlər bəzilərin. Deyirəm, elə şey eləməyin. Ehtiyacı olan var, özüm apar verəcəm. Ay, sağ olun.